Geridə qalan daha bir həftənin hadisələri haqqında düşünmək vaxtıdır. Gəlin bu istiqamətlərdə bir fikir gəzintisinə çıxaq. Bəsirət burnu yaxud rüşvət pullarını necə iyiləmək lazımdır? Əsir yarımlıq oyun. Osmanlı yoxdursa ona qarşı qurulmuş siyasət niyə hələ də davam etdirilir? Əcəl Zəngəzuru kimin üçün çalınır? Yaxud ermənilər dəhlizdən niyə qorxurlar? Tanış siyasət. Müharibənin bitdiyi regionda gərginlik niyə azalmır? Bu hafta Azərbaycanın səhiyyə sistemini bədxassəli şişdən xilas etmək istiqamətində böyük bir əməliyyat aparıldı. Həmin bədxassəli şiş nə dərəcədə metastaz veribmiş və nəticələri nə olacaq bunu yəqin yaxın gələcəkdə görəcəyik. Hələlik isə bu əməliyyat ölkədə korrupsiya ilə mübarizənin məntiqini anlamaq baxımından da böyük əhəmiyyət daşıyır. O göstərirdi ki, Azərbaycanda korrupsiya ilə mübarizə ilk növbədə sosial xarakterlidir. Yəni, cəmiyyəti ən çox narazı salan, insanların yaşayışına ən çox mənfi təsir göstərən nədirsə, fokusda da ilk növbədə məhz o saxlanılır. Təxminən bir il qabaq bu insanları incidən, işsizliyə görə müavinətləri mənimsəyən icra başçılarıydısa, indi xəstəxana çarpaylarını koronaviruslu xəstələrə pulla satan həkimlərdir. Çünki indiki dövrdə məhz onların fəaliyyəti, təəssüf ki, sosial narazılıq doğura biləcək həddə çatmışdır. Necə deyərlər, hər dövrün öz qəhrəmanları var, mənfi qəhrəmanları da həmçinin. Bu həftə Azərbaycanda iki böyük tibb müəssisəsinin rəhbəri həbs edildi. Yeni klinikanın direktoru Pərviz Abbasov və Fövqəladə Hallar Nazirliyinin tibb mərkəzinin modul tipli hospitalının baş həkimi İmran Ağayev. Ən çox təəssüf doğuran odur ki, hər iki səhiyyə müəssisəsinin əsas missiyası məhz koronaviruslu xəstələrə yardım göstərmək olduğu halda virusa yoluxanlar ora rüşvət müqabilində qəbul edilirmişlər. Yəni, əsas missiyalarına xəyanət ediblər. Onlardan başqa, 7 nömrəli tibbi sosial ekspert komissiyasının sədri Oruc Məmmədovun qanunsuz əlillik dərəcəsi təyin etmək üçün rüşvət alması faktı ilə bağlı cinayət işi başlanıb. Pandemiya kimi ağır bir dövrdə törədilmiş olması bu rüşvət cinayətlərinin üzərinə ağır mənəvi məsuliyyət də yüklüyür. Belə çıxır ki, həmin şəxslər və onlarla əlbir olanlar öz ciblərini xalqın və vətənin maraqlarından daha üstün tutub. İnsanların həyatını cılız tamahlarına qurban veriblər. Öz həyatlarını da həmçinin. Axı indi onları 8 ildən 14 ilədək həbs cəzası gözləyə bilər. Halbuki ikisi də gənc idi. Belə yaşda kifayət qədər samballı vəzifəyə irəli çəkilmişdilərsə, deməli savadları da, perspektivləri də var idi. Təmiz işləməklə özlərinə böyük gələcək qura, yaxşı pullar da qazana bilərdilər. Bütün bunları tez varlanmaq kimi cılız həvəsə qurban vermələri çox acınacaqlıdır. Rüşvət mürəkkəb cinayətdir. Necə tövsif edilməsindən asılı olmayaraq, onda həmişə bir xəyanət elementi də var. Rüşvət alan cinayət məcəlləsinin neçəsə nöqtə neçə maddəsini pozmaqdan əlavə, həmişə kiməsə, nəyəsə xəyanət deyilir. Məsələn, bu halda rüşvət alan həkimlər əhalinin sağlamlığını olaraq güvənən dövlətə və fədakarlığı ilə pandemiya dövründə müsbət qəhrəmana çevrilən ləyaqətli həmkarlarına xəyanət ediblər. Hippokrat andından danışmırıq, vətəndaş isə ona görə demirik ki, Azərbaycanda vətəndaş səhiyyə münasibətləri həmişə yumşaq desək bir qədər mürəkkəb olub. Ona görə bütövlükdə səhiyyə sistemini sağlamlaşdırmaqdan əlavə ayrıca pasiyent-həkim münasibətlərinin də müalicəyə ehtiyacı var. Həftə ərzində baş verənlər düşünməyə əsas yaradıb ki, nəhayət sistem xarakterli islahatlar dalğası bu sahəyə də gəlib çatdı. Rüşvətin mahiyyətinin mürəkkəbliyinə qayıtsaq, o eyni zamanda iki sferada baş verən cinayətdir, həm maddi, həm də mənəvi. Ən pis cinayətlər məhz bu dualist təbiətə malik olan cinayətlərdilər. Xəstədən pul alan həkim təkcə dövlətin qanununu yox, həm də insanlıq kodeksinin vacib müddəalarından birini pozur. Eyni zamanda həm hüquq, həm də mənəviyyat müstəvisində caniyə çevrilir. İnsanların öz vicdan məhkəməsində özünü müdafiə etmək üçün argumentinin olmaması ən pis haldır. Roma imperatoru Vespasian ictimai tualetlərə vergi qoyanda buna etiraz edənlərin qarşısında qərarına haqq qazandırmaq üçün belə demişdi, puldan iyi gəlmir. Bəlkə də. Yəqin ki, rüşvətlə alınan pulların ultrabənövşəyi lampanın işığında ayrı cür görünmələrinə baxmayaraq, onlardan da fiziki olaraq heç bir pisiyi gəlmir. Amma dindarların çox sevdikləri bəsirət gözü ilə baxmaq lazımdır. Fikrini bura tətbiq etsək, həmin pulları bəsirət burnu ilə iynəmək lazımdır. Onda görəcəksiniz ki, necə üfunət iyi verirlər. Əslində, bütün mənəviyyatsız hərəkətlərdən pis qoxu gəlir. Fərqi yoxdur, sən əlini nəyə yaxud nəyi əlinə bulaşdırmısan.
Əsrlərdir bütün müdriklər təkrarlayırlar ki, insanın yiyələnməli olduğu üç şeydən biri onun əlidir. Amma təəssüf ki, hələ də əlimizə yiyələnə bilməmişik. Cavan kadrlarımız belə, qocalarımız elə. Maraqlıdır ki, Konfutsidən bu yana dövlətçilik fəlsəfəsi bütövlükdə bu sadə tezisin üstündə qurulub. Əlinə yiyə dur, hər mənada. Alma, vermə, vurma. Əgər o əllərə başqa nələrsə etibar olunubsa, bədən üzvün olmasına baxmayaraq, sənin ondan öz keyfin istədiyi kimi istifadə etmək haqqın yoxdur. Dövlətçilik təfəkkürü bu prinsipin idrakından başlayır. Bəli, rüşvət həmişə həm də xəyanətdir, amma xəyanət həmişə təkcə rüşvət deyil. O, bəzən daşıdığın ideyalara, bir düşərgədə olduğun insanlara, nəhayət özünün keçdiyin ömür yoluna xəyanət şəklində olur. Bəzən isə qonşuya. Təəssüf, biz həm də qonşu xəyanəti ilə üzləşmiş xalqıq. Bu dəfə söhbət 100 ildən çoxdur davam edən bir xəyanətdən gedir. Bu il ermənilər qondarma soyqırımın il dönümünə xüsusi hazırlaşmışdılar. Çünki erməni diasporu buna 2-ci Qarabağ müharibəsindəki ağır diplomatik məğlubiyyətindən sonra reabilitasiya olunmaq şansı kimi baxırdı. Əsas diqqət isə Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin ənənəvi çıxışı zamanı genosid sözünü işlədib işlətməyəcəyinə yönəlmişdi. Bununla bağlı 107 ermənipərəst kongresmenin prezidentə xüsusi müraciəti də təşkil olunmuşdu. Erməni diasporu dünyanın hər yerində əli çatan bütün media orqanlarında mövzunu gündəmə gətirməyə çalışırdı. Hətta Wall Street Journal kimi bir nəşrdə Amerika Birləşmiş Ştatları prezidentinin ənənəvi çıxışında soyqırım kəlməsini işlədəcəyini yazmışdı. Aprelin 23-də Bidenlə Erdoğanın arasındakı telefon danışığı isə ən müxtəlif şərhlərə səbəb olub. Bəziləri bunu Bidenin soyqırım deyəcəyinə, bəziləri isə deməyəcəyinə işarə kimi yozmağa çalışıblar. Əslində isə bütün bu spekulyasiyalar artıq hamını bezdirib. Amerika Birləşmiş Ştatlarının 50 ştatından 49-u qondarma soyqırımı tanıyıbsa, bununla Türkiyəyə heç nə olmayıbsa, Ağ Evin müvəqqəti sahibinin hansı sözü işlədəcəyinə bu qədər önəm verməyin heç bir mənası yoxdur. Amerika prezidenti keyfi necə istəyirsə elə də deyə bilər. Qardaş Türkiyənin imici, gedəcəyi yol və gələcəyi əsla bir şəxsin deyəcəyi bir sözdən asılı olmamalıdır və deyil də. Dünyanın belə düşünməsi erməni diasporunun marağındadır. Bir də Türkiyə ilə münasibətlərdə soyqırım məsələsinə manevr imkanı kimi baxan Vaşinqtonun. Erməni soyqırımı iddiası ermənilərin özünün oyunu deyil. Nə Ermənistan dövləti, nə də hətta erməni diasporu bu oyunda tərəfdirlər. Bu oyunun kökü gedib 19-cu əsrdə Osmanlıya qarşı qurulan qərb siyasətinə çıxır. Həmin dövrdə Avropanın gündəmində Osmanlı məsələsi deyilən bir mövzu var idi. Onun da mahiyyəti buydu ki, biz Osmanlı ilə nə eləyək, necə dağıdaq, necə böləyək, hansımız harasına sahiblənək. Bu məsələnin həlli üçün vasitələrdən biri Osmanlının tərkibində yaşayan kiçik xalqların səltənətə qarşı qaldırılması idi. Mən bilərəkdən imperiya demirəm, çünki Osmanlı klassik mənada imperiya deyildi. Klassik imperiyada bir mərkəzi, titullu xalq olur, bir də periferiyalar. Osmanlıda titullu xalq yox idi, yəni bu dövlət aparatı heç vaxt türklərin periferiyadakı digər xalqları istismar etmək aləti olmayıb. Çox vaxt belə mübahisələrə şahid olurduq ki, türklər dünya tarixinə nə veriblər. Çox variantlar var, amma mənim cavabım budur. Hər şey bir yana, türklər dünya tarixinə kiçik xalqları istismar etməyən böyük dövlət, imperiya modeli veriblər. İstismarçı olmamaq, ola bilməmək türkün təbiətindədir. Bu, hər zaman belə olub, indi də belədir. Baxmayaraq ki, bütün dünya tarixçiliyi bunun əksini iddia eləyir. Hətta o qədər marazmlaşıblar ki, müasir Hollywood Qraf Drakulanı Balkanlardakı xalqların Osmanlıya qarşı mübarizə aparan lideri kimi qələmə verir. Bu, əlbəttə, marazmdır, amma məqsədli marazmdır. Məqsəd isə Osmanlını hətta Drakuladan da daha şər qüvvə kimi göstərməkdir. Nəysə, Osmanlıda heç vaxt türklərin periferiya xalqlarını istismar etməsi sisteminin olmamasına baxmayaraq, qərb dövlətləri onu dağıtmaq üçün həmişə həmin xalqları mərkəzi səltənətə qarşı qaldırmaq üsulundan istifadə edirdilər. Dünya qədər qədim metoddur, amma bu zaman diqqət, həmin xalqların hansılar olduğu açıq deyilir birindən başqa. Avropa və Rusiya Balkan xalqlarını, erməniləri, ərəbləri, kürdləri Osmanlıya qarşı qaldırıblar. Bunların əksəriyyəti artıq sir deyil, arxivlər açılıb, kitablar yazılıb, filmlər çəkilib, bircə ermənilərdən savayı. Çünki ermənilərlə bağlı həmin siyasət bugün də davam edir. O hələ bitməyib ki, arxivlər açılsın. Məhz bu səbəbdən Rəcəb Tayyib Ərdoğanın qəribə müraciətlə dediyi gəlin arxivləri açaq, çağırışı divara dəyib geri qayıdır.
bu siyaset arxivləşməyib axı, necə açsınlar? O davam eləyir və bugünkü erməni soyqırımı iddiaları da məhz həmin siyasətin aktuallığının təzahürlərindəndir. Bu oyunun olduğu kimi davam etməsinin başqa bir dəlili Rusiyanın mövqeyidir. Qərb ilə Rusiya demək olar ki, bütün məsələlərdə əks qütblərdə olsalar da, qondarma erməni soyqırımına yanaşmaları tam üst-üstə düşür. Niyə? Çünki əsr yarım bundan öncə Osmanlıya qarşı həmin siyasəti birlikdə qurmuşdular və bugün də birlikdə davam etdirməlidirlər. Osmanlı yoxdur, amma böyük dövlətlərin Osmanlının yerində görmək istədikləri ölkə müasir Türkiyə deyildi. Və Türkiyə gücləndikcə onlar daha çox narahat olur, köhnə oyunları, təzə formaları davam etdirirlər. Bugünkü Türkiyə Cümhuriyyəti unikal bir ölkədir. O, dünyanı idarə edən böyük güclərin iradəsinin sayəsində yox, onların iradələrinə rəğmən yaranıb, var və olacaq. Yerləşdiyi regionda nadir dövlətlərdəndir ki, onun xəritəsini kimlərsə kabinetdə xətkeşlə çəkməyiblər. Əsla pafoslu görünmək istəmirəm, amma Türkiyə bir savaş dövlətidir. Savaşdığı üçün var və ona başqa seçim də saxlamayıblar. O, savaşaraq güclənib güclənəcək və biz də hər zaman bu savaşda qardaş dövlətin yanında olmalıyıq, olacaq. Savaşlar isə təkcə döyüş meydanında getmir. Bir dövlətin güclənməsi üçün qarşısına atılmış bütün növ əngəlləri aşmaq yolunda aparacağı hər bir mübarizə mahiyyətcə savaşdır. Məsələn, bugün bizim Zəngəzur dəhlizini çəkmək üçün apardığımız mübarizə kimi. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Necə ki, mən demişdim müxaribədən əvvəl və müxaribə dövründə ki, öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zəngəzur dəhlizinin taliyi də eyni olacaq. Bizim əsas rəqibimiz zamandır. Çünki dəmir yolunun çəkilişi, avtomobil yolunun çəkilişi vaxt tələb edir. Ona görə bütün güclər səfərbər edilib ki, bu layihə icra edilsin və beləliklə 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzura Azərbaycan xalqı qayıdacaqdır. Dövlət başçımızın bu sözləri həftə ərzində Ermənistanın gündəmindən keçən əsas qırmızı xətt olub. Hətta həmin ölkənin Xarici İşlər Nazirliyi bununla bağlı xüsusi bəyanat da yayıb. Paşinyanın özü başda olmaqla müxtəlif səviyyəli rəsmi və ictimai siyasi fiqurlar Zəngəzur dəhlizinin baş tutmayacağı haqda fikirlər səsləndiriblər. Amma əsas hadisələr elə Zəngəzurun özündə cərəyan edib. Paşinyanın Sünikə, yəni Zəngəzura əvvəlcədən elan olunmamış qəfil səfəri zamanı yerli əhali etirazlara qalxaraq onu qovmağa çalışıb. Nəticədə Paşinyan mehrini tərk etmək zorunda qalıb. Qacarana isə əhali yolu bağladığı üçün ümumiyyətlə gedə bilməyib. Qafanda onu satqın, xain kimi nidalarla qarşılayıblar. Qayda qanun yaratmaq üçün Ermənistan polisinin rəhbərinin birinci muavini Karlen Ovanisyan şəxsən Qafana gəlməli olub. Qəribəsi odur ki, bu qədər etirazlara rəğmən Paşinyanın Zəngəzura niyə gəldiyi aydın deyil. Məqsədi naməlum olan səfərin elə naməlum da nəticəsindən sonra İrəvana qayıdan Paşinyan güc orqanlarına Sünikdəki etirazçıların sərt şəkildə cəzalandırılması haqqında göstəriş verib. Amma bu dəfə də onların müdafiəsi üçün paytaxtın özündə müxalifətin etirazları başlayıb. Bütün bu hay-küydə ən çox diqqət çəkən odur ki, Paşinyanın Moskva səfərindən sonra İrəvanda gərginlik nisbətən səngisə də bölgədə yenidən baş qaldırdı. Həmin bölgənin isə məhz Zəngəzur olması təsadüfə oxşamır. İstisna deyil ki, bu şounun arxasında həm də müəyyən mərkəzlərin belə etirazların olduğu, hətta Paşinyanın özünün saya salınmadığı bir bölgədə Azərbaycanın nəqliyyat dəhlizi tikməsinin mümkünsüzlüyünü göstərmək niyyətləri dayanır. Sual yaranır, Zəngəzur dəhlizi niyə erməniləri bu qədər narahat eləyir? Axı onun işə düşməsində onların da böyük faydası var. Zəngəzur dəhlizi açılacaqsa, daha doğrusu açılacaqsa yox, açılanda deyək, çünki dövlət başçımız bunu söyləyibsə, şübhə ilə yanaşmağımıza heç bir əsas qalmır, olmamalıdır. Bu təkcə Azərbaycanın özünün bir parçası olan Naxçıvan və qardaşı Türkiyə ilə qısa yollarla birləşməsi demək olmayacaq axı. Ermənistanın özü də elə özü ilə birləşəcək. Mehridən İrəvana gedən dəmir yolu Naxçıvandan keçir. Bu layihə reallaşanda ermənilərin özləri də blokadadan çıxmış olacaqlar. Elə isə bunu niyə istəmirlər? Bizim həmin dəhlizi tarixi torpaqlarımıza qayıtmaq kimi dərk etdiyimizə görəmi?
Erməni mediası, siyasətçiləri, rəsmi dairələri bir həftədir məhz buna görə hay-küy salıblar. Halbuki Azərbaycan prezidenti çox açıq şəkildə demişdi, biz tarixi unutmayacağıq, amma Ermənistana torpaq iddiamız da yoxdur və söhbət təkcə torpaqdan da getmir. Mən demişəm ki, biz ora qayıdacağıq, ancaq mən demədim ki, biz ora tank üzərində qayıdacağıq. Biz Zəngəzur dəhlizində qayıdıb, orada yoldan istifadə edəcəksə, niyə biz İrəvana qayıtmayaq? Hesab edirəm ki, vaxtı gələndə biz bunu da edəcəyik. Bir daha bu suala görə təşəkkür edirəm. Bu sual məsələyə aydınlıq gətirməyə və öz mövqeyimi ortaya qoymağa imkan yarattı. Biz tariximizi yadda saxlayacağıq, ancaq Ermənistan da daxil olmaqla heç bir ölkəyə qarşı ərazi iddiamız yoxdur. Ermənistanda Azərbaycan prezidentinin sözlərini ərazi iddiası kimi qəbul edib, bununla bağlı hay-küy salmaları əslində tipik erməni həyasızlığından başqa bir şey deyil. Biz qayıdacağıq deyəndə Azərbaycanın dövlət başçısı onu nəzərdə tutur ki, ölkələrin arasında normal münasibətlər qurulacaqsa, nəqliyyat xətləri işə düşəcəksə, təbii ki, bunun ardınca növbəti addımlar da atılmalıdır. İdealda hər şey dinç qonşuluq haqda müqavilənin imzalanması ilə başa çata bilər. Nə qədər ağır olsa belə, həm Azərbaycan, həm də Türkiyə buna razıdır. Bu ölkələrin heç birində istər rəsmi dairələrdə, istərsə də ictimaiyyətdə Ermənistana qarşı heç bir nifrət yoxdur. Bizim mövqeyimiz belədir ki, heç nəyi unutmayacağıq, amma qisasçılıq hissi ilə də yaşamayacağıq. Mən deyəndə ki, Zəngəzur qədim Azərbaycan torpağıdır. Bu həqiqətdir. Zəngəzur 1920-ci ildə Ermənistana verilmişdi. 101 il əvvəl. Ondan əvvəl o torpaq bizə məxsus idi. Onların bugün Sevan adlandırdığı Göyçə gölünün ətrafında Azərbaycanlılar yaşayıb. Bu da bir həqiqətdir. 20-ci əsrin əvvəlindəki xəritələrə baxsanız, Sevan deyil, Göyçəni taparsınız. İrəvanla bağlı da məsələ eynidir. Onlar İrəvanın tarixi hissəsini məhv ediblər. Bunlar hamısı faktlardır. Azərbaycanlılar orada yaşayıblar. O cümlədən mənim ulu babalarım. Bunlar hamısı faktlardır, lakin bizim ərazi iddiasında olmağımız anlamına gəlməməlidir. Fəqət Ermənistanda vəziyyət təəssüf ki, əksinədir. Onlar həm Azərbaycana, həm də Türkiyəyə qarşı əsassız olaraq istər ərazi, istərsə də siyasi hüquqi iddialarından əl çəkmir, ictimai nifrəti körüklüyür, türkdən düşmən obrazı yaratmaqda davam edirlər. Faktiki olaraq, düşmənçiliyin bitməməsi və qeyri-müəyyən müddətə qədər uzadılması xətti götürülüb. Və bu, ermənilərlə yanaşı, onların əsassız iddialarına əsassız dəstək verən havadarlarının oyunudur. Bəli, Azərbaycan qalib tərəf kimi açıq şəkildə qarşı tərəfə əlini uzadır və deyir, mən yaxşı qonşu olmağa hazıram. Ermənilər həmin əli geri itəliyirlər, fəqət təkcə ermənilərmi? Zəngəzur dəhlizinin reallaşması ermənilərə xeyirlidir, amma onlardan vasitə kimi istifadə edən qüvvələrə yox. Qəribədir ki, başqa mövzularda düşmən olan qüvvələr bu məsələdə asanlıqla ortaq məxrəcə gələ bilirlər. Zəngəzur dəhlizinin açılması nə İrana sərf eləyir, nə Rusiyaya, nə də Qərbə. Ona görə də hər üç tərəfin Ermənistanda buna ictimai müqavimət təşkil etmək üçün öz kanalları ilə göstərdiyi gizli səylər üst-üstə düşərək rezonans yaradır. Paşinyan Sünikə, yəni Zəngəzura gedən ərəfədə Amerikanın Ermənistandakı səfirinin də ora yollanması təsadüf deyildi. Eyni ilə ölkədəki yeni gərginliyi məhz Sünikdən başqaldırması kimi. Fəqət əlbəttə ki, ən böyük məsuliyyəti Rusiya daşımalıdır. İndiki mərhələdə, yəni İskəndər məsələsinə aydınlıq gətirilməmiş, Qarabağdakı keçmiş işğalçı rejimin rəhbəri, hərbi cinayətkar Arayik Kartunyanın Moskvaya səfərini təşkil etmək kimi addımlarla gərginlik bilərəkdən artırılır, regional gündən başqa mövzularla doldurulur. Rusiyanın Ermənistan ordusunu yenidən formalaşdırması kimi söhbətlər ortaya qatılır. Bütün bunlar açıq-aşkar idarə olunan süni gərginlik taktikasının elementləridir. Rusiya bu taktikanı çox sevir və əla bacarır. Onun Ukrayna istiqamətində tətbiq etdiyi də eyni taktikadır. Elə görüntü yaradılır ki, sanki hər şey yeni müharibəyə doğru gedir. Müharibə isə olmayacaq. Süni gərginliyin bu şəkildə idarə olunmasında məqsəd budur ki, regionda həqiqi sülh və sabitlik tam bərpa olunmasın. Belə vəziyyətdə əsəblər mübarizəsinə hazır olmaq, yolundan sapmadan səbirlə öz hədəflərinə doğru getmək lazımdır.
Dövlət də, xalq da güclü və möhkəm olmalıdır. Güclü və möhkəm olun.